çının deputatı gəlmişdi. Mahir Abbasov. Bilmirəm kimdir. Demişdi ki, 15 yaşına qədər uşaq, 15 yaşından yuxarı olan uşaqlara 3 otaq veriləcək. Amma indi tərsina olub. Pampers deyə ilə uşaqlara ev verilib, mənim uşaqlarım qalıq çöldə. Kanalımıza müraciət edən Laçın rayonundan məcburi köçkün Zənura Əliyeva bildirir ki, Kürdəmir rayonunda qaçqınlar üçün nəzərdə tutulan evlər də mənzil bölgüsü ədalətli olmuyor əlavə edir ki, onun ailəsinə yoldaşının ana və atası ilə birlikdə yaşamaq üçün 4 otağlı ev verilib. Vətəndaş qeyd edir ki, ailəyə ev verilən zaman ona qaçqın komandan bu vəziyyətin müvəqqəti olduğu və qısa zaman ərzində ayrı mənzillə təmin olunacaqları deyilsə də, hələ də nəticə yoxdur. Şikayətçi ailədə problem yaşandığı üçün qayınatası tərəfindən evdən çıxarıldığını və evsiz qaldığını bildirir. Mən qaçğın komla bağlıdıq şikayəti. Nədir problem? Bizə evi düzgün vermiyiflər. Bizə mən ayrı ayrı ailə yaşayış olduğumuza görə gətirib bizi yığıblar o verilən evlərdə, verilən şəhərcikdə. Aha gətirib yığıvlar bir yerə. Yəni siz deyirsiniz ki, qayınata ilə qaynana ilə ayrı təsərrüfat olsun. Bəli, bəli, bəli. Neçəncidən ayrı təsərrüfat olsun. Biz 98-dən ayrı. Ailə quranı. Bəli, bəli. Hamısından ayrı olmuşuq. Yəni burada yaşayığın vaxtında yaşamış. Bəli, bəli. bəli, bəli Qonşularınız da təsdiq edir. Bəli, bəli. Həmmə təsdiq edə bilər. Aha. Bizim haqqımızı Aha. Qurban müəllim. Qurban müəllim kimdir? Laçının nümayəndəsi, satılıb yeyilib, bacıların əli ilə. Siz sizin adınız olan evə icra nümayəndəsi, icra bacıları, hansı icra bacılarının əli ilə? Hamısının. Mesələn, hamısının əli var. Laçınınki də var. Kürdəmirininki də var. Qaşğın komun əli də var bunda. Aha. Mən sübut edə bilərəm. S -s -s bir evin içində yaşayanlar, bir evin içində yaşayanlar, hamısı ayrı-ayrılıb, mən ayrı olaraq Peşə məktəbinin Cemaatinin gözünün kabağında. Mən ayrı yaşayarak. Gətirib məni bir yerde ev veriblər. Bəs birgə yaşayanları necə veriblər? Birgə yaşayanları ayrı-ayrı veriblər. Məsələn, necə veriblər? Elə bir üç, iki otaq birinə veriblər, üç otaq birinə veriblər. Bir evde yaşayanlar. Bir evde yaşayanlar. Aha. Məni elə bir ki şey yoxlaya bilər. Amma siz ayrı-ayrı yaşayanda sizə birgə veriblər. Xeyr, xeyr. Ayrı-ayrı yaşaya yaşaya bir yerdə veriblər bizə. Aha. İki tane oğlum var. Biri əskerlikdən təzə gəlib. Biri də oktyabrda əskerliyə gedəcək. Aha. Mən nağarmalıyam. Hamısı da həddi buluğa çatmış uşaqlardır. Mən bizə mənim uşaqlarımı, mənim uşaqlarımı cedid, pampesgey ilə uşaqlarla, pampesgey ilə uşaqlar qədər də nəzərə almıyıb. Alınmıyıb. Bu necəmdir ki? Bura ha. Laçının, Laçının deputatı gəlmişdi. Mahir Abbasov. Bilmirəm kimdir. Hı. Demişdi ki, 15 yaşına qədər uşaq 15 yaşına yuxarı olan uşaqlara 3 otaq veriləcək. Amma indi tərsina olub. Pampeske ilə uşaqlara ev verilib. Mənim uşaqlarım qalıq çöldə. Yer tapdı məni əskerlərdən gələn oğlum yatmağa. Nağarım mən. Neyniyim? Nə, Xanım, qaçğın koma müraciət edirəm sizə. Bəli, qaçğın kom bizi qapıdan qovub. Eldar Zeynalov. Eldar aparat rəhbəri. Bəli, bəli, bəli. Hamısı. Necə qapıdan qovdur sizə? Dizi polislərlə, şəhid bibisi, şəhid bibisi ilə Bibisinin nəzəri almıyara. İki də nə şəhid bibisidir. Hörmətsiz deyilib, bizi qapıdan qovdu. Polislərlə çıxardıq. Kim istəyirsə mən gedib deyə bilərəm, onun üzünə dura bilərəm mən. Bəs yaxşı, ə, siz məktəblə müraciət elədinizmi? Bəli, bəli. Nə cavab verdiləsə? Deyək ki, siz artıq şeydən çəkdən artıq çəkdən siz deyir, şey müraciət eləmisiniz? Rəsim müraciətinin səhv olunub deyilir. Hə, güyə də. Amma həll olunmub. Xeyr, xeyr, mənim özümə tək özümə. Qaysıxan qayınatan gəlir evveləndə siz niyə narazılıq eləmədiniz? Niyə şikayət etmədin? Mən narazılıq elədim, müəllim, bizi aldatdılar. Geddilər ki, sizi ayırdıq. Eldar Zeynalov dedi ki, mənə, mənim özümə. Gördü ki, əsirəm. Əlimzadım əsir. Və dedi ki, xanım, narahat olma. Size ayrı ayırdım. Elda Zeynalı bura gelmişti. Bəli, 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 gelmişti. Evlerin paylanışı da da şiddet edildi. Bəli, bəli, gelmişti. E, Röşen Rizayev de gelmişti. Röşen Rizayev'e yalvardım ki, mən onlarla yaşamamışam. Heç bir vaxt bir yerde olmamışam mən. Yani, xasiyyatlarınızı da tutmuyor. Bəli, bəli, heç bir cürə, heç cürə, mən 20 kündür mən ayrı yaşayıram. Nətər olur evlər veriləndə məni bir yere yığdılar. Evin yarısını satdılar evi olanlara, müəllim. Bizə də belə verdilər. Niyə görə bilmirəm. Endər Zeynalov mənə Allahdı ki, səni qay qaynanan gildən ayırdım. Aha. Get, gedə get, bilərsən. Mənə dedi, gedə bilərsən. Aha. Sonra gördü ki, keçərdən biri çıxdı ki, qaynata ayınadı çıxıbdı. Baxdıq ki, fonu götürəndə baxdıq ki, 4 4 otaqlı. Aha. Biz də ondan qənaət eləmir biz. Yəni onun da bir yerdə yaşanmışdı. Xeyr, xeyr, xeyr. Mən kommunal xətlərdən istifadə eləyə bilmirəm, müəllim. Məni çıxardıqlar evdən. Mən canam gildə qalıram, can başım gildə qalıram. Yer yoxdur mən qalmağa. Heç mənim əskerlikdən gələn oğlum, dinəm də əskərlərə hürmət eləyirlər. Mənim əskerlikdən gələn oğluma yer yoxdur yatmağa. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva müraciət edir. O, bu məsələnin araşdırılmasını və onların haqqı olan mənzilin onlara verilməsini xahiş edir. Mərhəmətli İlham Əliyev, cənablarından, İlha, cə, Nehriman xanım Əliyevadan xahiş eləyirəm, bizim bu problemimizi həll eləsin, qatqın qoma təvrirsin. Rəşən İcayevdən artıq dərəcə xahiş eləyirəm, bizi nəzərə alsınlar, bizim evləri ayrı-ayrı versinlər. Biz bilək ki, biz nə təri yaşayırıq. Hörmətli Rəşən İcayev, sizdən xahiş edirəm, məni qəbul eləyin. Mənim də yaşamaq hüququm var. Mən də insan kimi yaşamaq istəyirəm. Mən qalmışam küçələrdə. Mən nə qara bilərəm ki? Nəni yeyə bilərəm?